Biz bugün elə dalğıcılarla, Azərbaycanlı dalğıcılarla, peşəkarlarla bu haqda danışacağıq ki, Azərbaycanda Xəzər dənizinin hansı tərəfində biz suyun altına səyahət edə bilərik? Görmədiyimiz tərəflərə gedəcəyik dostlar, qonaqlarımızla. Xoş gəlib, səfa gətirib Baku Divers Milli Dalğıc Qrupunun kollektivi dalğıc təlimçilərimiz. Elsəvər Əliyev, Günay Hacıyeva və Emil Süleymanov. Hoş gəlmişsiniz dostlar. Sabahınız xeyir olsun. Studiyamıza. Necəsiz? Çox sağ olun. Biz də həmişə mən fikirləşirdim ki, görəsən bizdə belə bir yer var ki, biz də gedək orada suyun altına, məsələn, dalğıc geyimini geyinək və suyun altına dalaq. Yəni belə deyirlər də. Siz də bunu necə deyirsiniz? Dalmaq, bəli. Dalmaq bəli. Deyirlər. Yəni suyun altına gedirsən peşəkarlarla bərabər. Bu çox əslində maraqlıdır və unudulmaz bir necə deyirlər, anlardır dənizin altında keçirdiyin və heç vaxt bunu yaddan çıxartmırsan. Xüsusilə də siz orada foto və video çəkilişləri də olur. Bunu əbədi olaraq saxlayırsan öz albomunda və yaxud da evdəki kolleksiyada. Bəlkə də qonaqlarımız üçün günah. Bu adi haldır suyun altına dalmaq, oradakı o mənzərəni görmək. Amma misal üçün bizim üçün çox maraqlıdır. Sualtı dünya, sualtı səyahət. Bunu ilk olaraq nələr lazımdır, necə eləməliyik? Üzməyi bilməliyik. Mən belə başa düşdüm. Gəlin, qısa belə deyim də, özümüz haqqında bir anons verim. Bəli, buyurun. Mən dalğıc kariyeramı 2002-ci ildən dalğıcam. Yəni 20 ildir profesional dalğıc olaraq çalışıram. 2008-ci ildən müəlliməm, instruktoram. Və Baku Divers klubu, belə deyək də, ofisialin 2018-ci ildən fəaliyyət göstərir. Biz bugünkü gün məqsədimiz bir mənalı şəkildə, yəni ilk öncə Respublikada, Azərbaycanda və ona görə də klubun adını Baku Divers Milli Dalğıc Klubu biz olaraq. Yəni məqsədimiz bayrağımızı, belə deyim, hər bir yerdə, dünyanın hər bir dənizində mi, okyanında mı göstərmək ki, biz də varıq. Çünki bizim də dənizimiz var. Bəli. Bizim dənizimiz var və bu dənizdə tək diving yox, ümumi dəniz sporları, dəniz idmanı, belə deyək, dəniz turizmini çox yüksək səviyyədə inkişaf elətdirmək üçün bizim komandamız var. Bəli, potensialımız var, komandamız var. Bəli, o videoları özüm çəkmişəm, kəmərdə Paris batığı deyilən batmış bir gəmidir, 33 metr dərinliyidir. Aha. 33 metr dərinliyə getmişsiniz. Sağ tərəfdə onu çəkən, yəni Ömər Ünal və mənəm suyun altında. Bu Kaşda sualtı muzeydir, bəli. Bu Sidə sualtı muzeydir. Nə maraqlıdır bunlar. Bizi turizm o qədər inkişaf edib ki, insanları təcrübləndirmək üçün görün nələr edirlər. Bəli, bəli, bəli. Və bunu etmək üçün. Necə deyərlər, əşyaları da suyun altına qoyurlar ki, o insanlara maraqlı olsun. Bəli, bunu çox gözəl işləyir. Bu çox, belə deyim də, turistləri cəlb eləyən çox gözəl bir layihədir. Təkcə Sidə sualtı muzeyinə bir ildə 10 mindən çox dalğız gəlir. Təsəvvür edin, bir ildə 10 mindən çox dalğıc təkcə Türkiyənin bir bölgəsində olan muzeyə gəlir. Bu muzeylərdən təkcə Türkiyədə 4 dənədir. Orada Sidədə hansı dənizdir? Aralıq dənizi. Aralıq dənizi, hə? Aralıq dənizi, bəli, Manavqatda. Orada 3 dənə muzey var ki, suyun altında ümumiliyyətdə 200-ə yaxın heykəllər var. Və o muzeyi 3 kilometr boyunca uzadıblar, yəni bir hissəsi 11 metr dərinliyidə, ikinci hissəsi 18 metr, üçüncü hissəsi 24 metr dərinliyidə ki, hər bir dərinliyə də öz kvalifikasiyasına, öz təcrübəsinə uyğun olan dalğıcılar, belə deyim, dalış edə bilirlər. Bu həmin görüntülərdir də, hə, Elsəvər bəy? Bu Kaşdandır. Kaşda, belə, tank batırıblar. Bu da Türkiyədə çəkilmiş bir qadırdır. Mən hara getdim, bayrağımızı özümlə aparıram. Nə gözəl. Su altına səyahət deyəndə çox insan qorxur. Məhz dalğıc, bu görüntüləri mən eləyə bilmirəm. Əslində, bunun təhlükəli tərəfi varmı? Yoxsa sadə bir şeydir, biz fobiya yaratmışıq özümüzdəki bu böyük bir təhlükədir? Gəlin bu suala Günay xanın profesional üzücülük müəlliməsidir və əsas da uşaqlarla çalışır. Gəlin bu sualın cavabını Günay xanım versin. Buyurun Günay xanım. Təşəkkür edirəm, xoş gördünüz. Xanımlarımızı belə işlərdə görmək xüsusilə belə bizə fərəhləndirir. Bəli. Mən profesional üzgüçü kimi əslində başladım bu işə, dalışlara
Əvvəl düşünürdüm ki, bu məndə hər kəsdən daha gözəl alınacaq, çünki mən üzgüçüyəm. Amma illərin praktikasını mən orada ümumiyyətlə istifadə edə bilmədim. Çünki orada üzməyə qəti surətdə yəni həm ehtiyac yoxdur, həm də ki, çox tərpənmək olmaz. Bəli, etmək olmaz. Orada əl hərəkətləri filan, hətta yeni ilk dəfə dalışlarda mən bir peşə xəstəliyi idi. Əllərimi atmaq istəyəndə müəllim onu mənə irad tuturdu ki, yox, əlləri saxla, sakit dur. Yəni başa düşdüm ki, burada artıq ehtiyac yoxdur. Yəni hər kəs üzə bilməyən hər kəs burada çox rahat bir şəkildə dalış eləyə bilər. Növbəti mərhələlərdə təbii ki, lazım ola bilir. İnstruktor bölməsinin etapında, sonra master divingdə onlarda belə ehtiyac olur. Amma üzməyi bilmək vacib xeyir. Deyil. Orada deyil. Orada çünki mən xeyir. Də bax, mən öz təcrübəmdən deyim, mən də elə Türkiyədə olmuşdu, suyun altına dalmışdım və orada icazə vermədilər. Mən də belə başladım suyun içində belə hərəkətlər eləməyə. O tez yorur insanı və artıq bəli. Çox qala bilmirsən suyun altında. Bəli. İsraf olunur orada. Aha, enerji daha çox istifadə edirik, ona görə ehtiyac yoxdur. Heç bir şeyə toxunmaq falan. Maksimum nə qədər dərinliyə düşmək olur? Suyun baxın, o baskı məsələsi də var. Yox, maksimal deyilən bir predel yoxdur. Çünki aha. Bizim bədənimizin 80% sudan ibarətdir. Yəni, dünya rekordu 350 metrə yaxın bir dalış olunub. Aha. Ona görə də insan üçün bu bariyerləri biz belə deyək də yıxa-yıxa gedirik. Bu alışmaqdan asılıdır. Yox, xeyr, alışmaqlıq deyil. Bu sadəcə profesionallıqdır. Bu sadəcə belə deyim, hazırlıqdır. Bu texniki dalışlardır. Bunlar çox çətin və ekstrem olaraq. Əsas odur ki, panikaya düşməyək. Sırf peşəkar şəkildə dalışlardır. Belə deyək. Adi vətəndaşlar nə qədər dərinliyə? Adi vətəndaş, yəni üzməyi belə bacarmayan bir insan gəlir. Biz onunla 30-40 dəqiqə qısa bir kurs keçilir. Aha. Yəni test dive deyilən bir kurs var. 30-40 dəqiqəlik bir instruktaj keçirilir onunla və ondan sonra yenə də 30-40 dəqiqə maksimal dərinlik 6 metrə olmaqla bu insan rahat sərbəst dalış edir. Bütün avadanlıq, bütün hidrokostyumlar falan, bütün hər bir şeylə təmin olunur. Sualtı foto, video daxil. Yəni bu dünyanın bütün dənizlərində bildiyiniz kimi gedib görmüşsünüz, hər bir yerdə var. Bəli. Və bizim belə deyim də bizim insanların çoxunun biz videolarımızın altında sosial şəbəkələrdə görürük ki, suallar verirlər və yaxud yazırlar ki, Xəzər dənizində nə var görməli? Bu mövzunda istəyirəm Emil danışsın. Çünki Emilə mən ilk olaraq, Emil də bu sözü mənə demişdi və mən buna bunu bir-bir göstərdim ki, bax. Görün, Xəzərin Emil altında bəy, buyurun, nələr var? Nələr var? Ümumiyyətlə, bütün tamaşaçılara maraqlıdır. Bu sual həmişə sosial şəbəkələrdə də bu barədə həmişə qeyd edirlər ki, Xəzər dənizi bulanlıqdır, görüntü o qədər ürək açıcı deyil. Onu da insanları hardasa qınamıram, çünki bizim insanlar, bizim cəmaat Xəzəri ancaq dəniz bir profildən baxır da, bulvardan baxırlar. Parkdan, yəni bulvardan o görürlər. Da ki, bütün dünyanın hər yerində, şəhərdə dəniz və hansı su hövzəsi limanlar varsa çirkli olur. Yəni, yəni şey, İstanbulda da belədir, İngiltərədə də belədir. Hansısa bir çimərlik yerlərindən görürlər. Hı-hı. Amma biz Baku Divers Klubu olaraq hər kəsə 7-dən 77-yə üzə bilən, üzə bilməyən fərq etmir. Yəni qeyd də elədilər, yəni elə də ehtiyac yoxdur üzməyə. Hər kəsə klubumuzun qapıları açıqdır. Biz Xəzərin elə yerlərini istəyirik ki, xalqımıza göstərək, həm də həmçinin ölkəmizə gələn turistlərə. Yəni onu sadəcə sıradan bulvardan, çimərlikdən görülən daha dərindən görsünlər, bir ağı sevəcəklər. Bizim Xəzər doğrudan yəni, da gözəldir. Xəzər çox gözəldir. Siz hardan dalış edirsiniz Xəzərə? Hansı tərəfdə baş tutur bu bütün proseslər? Biz, belə deyim də, biz qış boyu Suid Mansaranda hovuzda çalışırıq. Təlimlərimizi hovuzda keçirik. Orada bizim 6 metrə dək dərin hovuzu var. Yay sezonu artıq biz may ayından, sentyabr ayının sonuna dək Xəzri istirahat kompleksi Zaqulbada. Orada bizim çox gözəl bir qayalığımız var. Hə, dünən axşam da gün batanda mən özüm orada üzürdüm. İnanın mənə ki, mən sizə desəm ki, mən orada həqiqətən də özüm üçün də çox belə sevindirici bir hal oldu ki, bu il balıq keçən ilə nisbətən daha çoxdur. Aha. Bəli, mən heç vaxt görməmişdim ki, bizdə bu padleşik, leş, çapaq balığı deyilir, onun böyük çapaq balıqları.
bir el məsafəsində qorxmur səndən. Sadəcə səninlə oynayır. Biraz aralaşır dayanır, biraz aralaşır dayanır. Kifal balıqları deyim sizə ki, ölçüləri bəlkə də 30 santı. Nə gözəl, sevindirici. Bəs sürü ilə aləmlə baş başa. Bəli, çox balıq gördüm. Həqiqdindən artıq özüm üçün də bilirsiniz necə, bir 5 dəqiqəlik düşmüşdüm orada bir yer var ora baxmağa. Mən 5 dəqiqəlik düşməyim 40 dəqiqə vaxt çəkdi. Yəni mən çıxmaq istəmirdim oradan. Qaranlıq balıqları gördünüz yaxından. Günay, bir dəqiqə üzr istəyirəm. Gəlmişəm. Salam əleyk. Mən suya dalmaq istəyirəm. Nə hansı etapdan başlayacağıq? Nelerle tanış edeceksiniz beni? Bunu aslında götürmek istedim. Siz gelende hakikaten çok ağırıydı. Ama o suda ağırlığını itirir. Belə deyim de size. O quruda 25 kilogram çeki bu dəqiqə var onun üzerinde. Ancak bir şey fikirləşin ki, siz hidrokostüm geyinirsiniz. Orada gösterdiği bayaq dalgıç hidrokostümü. O hidrokostüm neopren bir materialdır. Onun tərkibində hava var. Və o artık sizi batmağa koymur. Siz istəsəniz belə bata bilmirsiniz. Siz bata bilmirsiniz. Bunları geyinəndən sonra bu ağır yani balondur, jiletdir, kompensatordur. Siz yenə bata bilmirsiniz. Oksigen balonu deyirik. Havadır. Hava içində adi sıxılmış havadır, bəli. Aha. Əlavə olaraq dalğıt şəmərdir. Yəni o ağır da biz bunu bura gətirmədik. Onun üzərində kvadrat belə deyim, 9-ağ vuruşundan ağırlıqlar var. Yəni sizin mən baxıram ki 5 mm'li kostyum geyinsəz, sizin üzərinizdə 5-6 kilogram əlavə biz ağırlığı bağlamalı olacağıq ki, aha, suya siz hələ bata biləsiniz. Suyun altına gedirsiniz. Suyun altında, mən bunu dəfələrlə vurgulamışam və hər bir insana məsləhət görürəm ki, gəlsin bunu yoxlasın. Nəyə görə? Gravitasiyanın, çəkisizliyin olmayan yer iki yerdə də dünyada. Bir kosmosdadır, bir də suyun altında. Tam çəkisizlikdir. Yəni siz vertikal olaraq bir barmağınızın üzərində dayana bilirsiniz. Siz belə deyim, çox relaxdır. Bəli, bəli. Tam çəkisizlik o insana başqa bir hisslər verir. Çünki biz torpağın üzərində 4 bir istiqamətə hərəkət edə biliriksə, suda artıq 2 istiqamət də ləğv olur. Yuxarı və aşağı. Çox gözəl. Baxın, bunun üzərində bunlar, yəni bu nəfəs almaq bəli, üçün bəli, bu yəni ağızdan çıxanda mənə həmişə maraqlandıran bir sual olub ki, bu sıxılmış hava buradan çıxıb bitə bilər? Xeyr, xeyr, baxın. Burada sizin üzərinizdə gördüyünüz kimi bu manometrdir. Aha. Burada nə edir? Bunu tamaşa göstərəyə bu deməli balonda olan havanın təzyiqini göstərir. Aha. Gördüyünüz kimi biz balonu açmamışıq deyə hazırda sıfırdır. Gördüyünüz kimi bu qalxır 200 barla bizim iç təzyiqimizdir. Biz eniş eləyirik, dalış eləyirik və gördüyünüz kimi 100-dən aşağı endikcə artıq orada qırmızı və 50-dən sonra tam qırmızı bir hissə gəlir ki, bitir artıq. Bəli, dalış bitir. 50 bar bizim rezerv havamızdır. Yəni siz su altında olduğunuz müddətdə öz balonunuzda nə qədər hava qalıb onu kontrol edə bilirsiniz. Bu bir. İkinci, siz bununla nəfəs alırsınız və gördüyünüz kimi bu ikinci pillənin oktopus deyilən bir, bunun adı oktopusdur. Bu nə üçündür? Əgər sizin badiniz, yəni naparnikiniz yanınızda, biz həmişə 2-2 dalış edirik. Yəni bir nəfər dalış etməyə qətə qadağandır. Ola bilər ki, necəsə olsun, başı qarışsın o balıqlara, ora bura və bunu yaddan çıxartsın, havanı kontrol edə bilməsin, havası bitsin. Yəni, inanın mənə ki, 20 illik təcrübəmdə bu hələ olmayıb. Çünki hər bir insan bu həyat sevgisi var içində və onu tez-tez deməsən də belə baxır. Balıqlardan vacibdir. Bəli, bəli, 100%. Sən yaxınlaşırsan öz naparnikinə və bizdə bir işarə var belə, havan bitdi. O bu ikinci pilləni çıxardı verir sənə. Siz ikiniz qoşulursunuz bunun balonuna və sərbəst, rahat, təhlükəsiz dalışı bitirirsiniz. Yəni bu onun üçün də nəzərdə tutulub. Bundan əlavə bu BCD jiletdir. Bizdə üzmə qabiliyyətini kontrol etmək üçün suyun altında. Bu belə deyim, lift rolunu oynayır. Yəni bu knopkayla bu dolur. Sizi qaldırır yuxarı. Bununla boşalır, sizi yendirir aşağı. Və bunun özündən belə nəfəs almaq olur. Yəni əgər elə bir ekstrem bir durum yaranarsa, orada nəzərə alınır. Bunlar ayaqlar üçün, üzmək üçün. Bunlar laslardır, palet deyirlər bunlara. Bəli, bu da çox qısa xahiş edirəm. Ayaq ölçüsünə uyğun. Bunu ayağınıza geyinəndən sonra, yəni sizə artıq yenə deyirəm də, əlavə heç bir hərəkət yox. Sadə bir hərəkətlərlə irəliləmək olur. Bəli, siz normal bir sürətdə ətrafı görüb üzə bilirsiniz. Çox gözəl. Bax, burada maraqlı bayraqlarımız var. Sonra bunları da qeyd eləyəcək. Bunları da qeyd eləyəcək. Bu bayraqların mənası. Baxın, gəlin onu qısa bir izah eləyim. Tamaşaçılara da yəqin ki, maraqlı olar ki, bunlar nədir, biz nəyin əsasında çalışırıq. NDL Federasiyası beynəlxalq bir federasiyasıdır. Avropa Sualtı Şurasında təsdiqlənmiş sertifikatlarla
bu federasiyanın mən kurs direktoram. Yani mən artık dalğıc yox, dalğıc müəllim öyrədə bilirəm. Ve bizim verdiğimiz sertifikatlar dünyanın her bir yerinde, her bir denizinde. Peşekarı da peşekarı. Okyanında, belə deyək, etibarlıdır. Bəli. Kımaz Federasiyası, Kımaz Federasiyası dünyanın en büyük bir federasiyasıdır. Yani ilk olarak Kapitan Kusto, Jacques Kusto tarafından yaradılmış bir federasiyadır. Dostlar, o bayrağı da gösterin, zahmet olmasa. Kımaz'ın, belə deyək də, yaranma tarixini Kapitan Kusto, Jacques Kusto yaradı. Ve biz Baku Divers Klubu olarak Kımaz Federasiyasında üzvüyük. Ve Kımaz üzere de ben kurs direktoram, yani dediğim gibi, belə deyək də, artık instruktor hazırlamaq bir səviyyəsində. Bunların ölkəmiz üçün önəmi odur ki, dünyanın her bir yerinden əlaqəmiz var ve her bir yerden Xəzər dənizinə dalış eləməyə gəlmək isteyenler var. Sadece olarak problemimiz ondadır ki, hal-hazırdakı bir vəziyyət isə qısa formada deyim ki, Xəzər dənizində bu dəniz turizminin inkişafına çox az diqqət ayrılır. Çox az diqqət ayrılır. Bizim komandamız, bütün avadanlığımız, bacarığımız, belə deyək, hər bir şey var. Ve biz bunları edə bilərik. Sadece bize kısa bir dəstək lazımdır ki, bizdə olan imkanlarımızı, belə deyək, dünya göstərə bilək ki, baxın, bu bizdə var. Mən xahiş edirəm, bu rekvizitlərimizə də toxunaq, çünki vaxtımız çox azdır, həddindən artıq. O şnorkeldir, trubka deyilir ona. Aha. O su üzərində, belə deyək, su üzərində maska ilə, bəli, bəli. Belə, o hamımızın uşağı vaxtı baxdığımız Nupagadim mutfilmində, yəni bununla tanışdınız. Bəli. Bəli. Buradan, yəni bunun içərisində su dolsa boğula bilərik biz. Yox. Yox. O geri üfülürsüz suyu, belə deyim. Burada altta klapan var, su çıxır. Ama bunu sizin üzmə məhdudiyyətiniz budur ki, bu daima söldə olmalıdır. Siz nəfəs ala biləsiniz. Yəni mən belə başa düşdüm ki, yəni biz həmişə deyirik ki, hardasa gedək, hansı bir xarici ölkəyə səfər eləyək, orada gedək diving eləyək. Yəni bu artıq bizim ölkəmizdə var. Mən bilərəm bunu. Məsələn, mən bilirdim. Saçımı yolacaq. Yəni bizim dalğıcıların olduğunu bilirdim. Amma məsələn belə gedib özümüzün, hər bir kəsin gedib bax bunu özünün təcrübədən keçirəcəyi bir yerin olduğunu bilmirdim. Çox gözəl oldu. Səvər müəllim, Günay xanım, Emin müəllim geldi. Ətraflı bugün bizə məlumat verdiniz bu barədə. Bir dəqiqə, bu çox xoşuma gəlib. Mən bunlarla da tanış olmaq istəyirəm. Amma biraz da aşağı. Yəni mən qeyd etmək istəyirəm ki, hər kəsin də büdcəsinə uyğundur. Onu da qeyd etmək istəyirəm. Hamı gedib bu gözəl, necə deyərlər, əyləncəli, bu gözəl ekstremi artıq gedəndə görəcəklər o ekstremi. Bu bıçaq da təhlükəsizliyi üçündür. Yoxsa necə? Xeyr, xeyr. Baxın. Qısa olaraq bunu da qısa bir izah verim. Çox adam fikirləşir ki, su altında dalğıc bıçağını yaparır. Bəziləri fikirləşir ki, o da köpək balığına mücadilə üçün falan belə şeylərə. Xeyr, bu silah deyil. Aha. Bu ləvazimatdır, belə deyək də, bu instrumentdir. Yəni su altında ola bilər ki, torlara, hansısa bir ipə falan, nəyəsə ilişəsən. Yosuna, yosuna da ilişməyəlir. Nəsə bir belə необходимость yaranarsa, ehtiyac yaranarsa, onda istifadə eləmək üçün. Bu gördüyünüz kimi instrument. Kütüdür yoxsa kütdür? Qayçı kimi də istifadə olunur, bıçaq kimi də istifadə olunur. Bunun məqsədi arxası çəkiz kimi də istifadə oluna bilir, yəni tüpə vurub başqa dalğıca səs bildirmək üçün. Yəni bunun məqsədi bu silah deyil. Bu ləvazim. Aha. Təşəkkür edirik. Çox sağ olun. Gəldik. Sizin Instagram səhifənizdə var. Bəli, Baku Divers Instagram, Facebook səhifəsindən. Baku Divers Instagram səhifəsindən izləyin, detalları görəcəksiniz orada. Ətraflı məlumat alacaqsınız.